Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa video sona dək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 1,8 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. 6 qarajlı, aşağıda əlavə yardımçı otaqları da var. 14 daş kürsülüdür. Sənədi kupçadı evin və torpağın. İpoteka üçün də yararlıdır. Ev yerləşir Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsində. Sağ tərəfdən evin arxasına keçid mümkündür. Həyətə qarajla birlikdə iki maşın rahatlıqla daxil olur. Daxil olaq evə. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Girişdə sol tərəfdə qonaq otağı yerləşir. 4-ün 6-ya inşa olunubdur qonaq otağı. Dəhlizin sonunda solda bir yataq otağı. Hamam və sanitar qovşaq ikisi birlikdə. Sağda ikinci yataq otağı. Və girişdə dəhlizdən sağda mətbəx yerləşir. Evin qiyməti 77 min manat. Real alıcıya endirim mümkündür. Mən elanı təkrarən yeniləyim. Abşeron rayon Məhəmmədi qəsəbəsinin giriş hissəsində, mərkəzi yola yaxın məsafədə, 1,8 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Sənədi kupçadı evin və torpağın, ipoteka üçün də yararlıdır. Qiymət 77 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.